Kanal 13-ün açıq söz verilişinin aparıcısı Rüfət Muradlı saxlanılıb. Bununla bağlı vəkili Bəhruz Bayramov məlumat verib. Qeyd olunub ki, o, İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsi ilə həbs edilib. İnzibati Xəta Polisə Müqavimət adı ilə Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsi ilə məhkəmə qarşısına çıxarılıb Xətai rayon məhkəməsində. Mən sadəcə uzaqda olduğum üçün çatdıra bilmədim, bugün getməyəcəm, yəqin sonradan qoşulacaq.